Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere Əqrəb Bürcünü aprel ayında nelerin gözlediğini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Əqrəb Bürcü. Aprel sabit bir dövr olacaq. Ulduzlar nəhayət ideal bir mövqeyə gəldi və nəhayət düşüncəniz başa çatdı. Kariyeranıza daha çox vaxt ayıracaqsınız və daha səmərəli olacaqsınız. Eşk həyatı mövzusunda aprel də siz yaşayan ən şanslı varlıqlardan birisiniz. Eşk planeti və əqrəbin əlaqələr evinin idarəçisi Venera tam da idarə etdiyi evdə güclü və məhsuldar mövqədə olacaq. Heç bir pis bucaq onu narahat etməyəcək və buna görə sizə hər şeyin, eşk, rahatlıq, cazibə, yeni eşklərdə şans, cütlüklər arası barış və dinclik, ən yaxşısını borc verəcək. Əqrəbin əlaqələrinə təsir edən digər ev, ehtiras və cinsilik evi, Yupiter tərəfindən idarə olunur və Yupiter Əqrəb bürcündə olacaq. Xoşbəxtliyi tapmaq üçün bilməcənin bütün parçalarına sahibsiniz, lazım olan şey yalnız və yalnız bilməcəni tamamlamaqdır. Hərəkət edin. Aprel ayı professional sahədə əqrəblər üçün çətin olacaq, lakin yaxın gələcəkdə çox məhsuldar və əhəmiyyətli addımlardan xəbər verəcək. Əqrəbin kariyera evinin idarəçisi Günəş sizin iş evinizdə olacaq, bu da müvəffəqiyyətin ağır çalışma nəticəsində gələcəyini nəzərdə tutur. Bəzi limitləriniz ola bilər, onsuz da qoyulmuş bəzi qaydalara uyğunlaşmaq məcburiyyətində qala bilər və ya yerinə yetirilməsi çox da asan olmayan bəzi vəzifələr boynunuza götürə bilərsiniz. Bəzi vəziyyətlərin planlandığından daha fərqli yönə sürüşməsi və ya bəzi detalların yenidən nəzərdən keçirilməsi də mümkündür. Lakin bu dövr sizə duyulan ehtiramın daha güclənməsi və bəzi professional problemlərin həll edilməsi üçün uyğun zamandır. İş birlikləri aprel boyunca ümid verici olacaq və pul qazana biləcəksiniz. Enerji və canlılıq mövzusunda aprel ayı əvvəlki aylara müqayisədə daha ortalama səviyyədə olacaq. Yaxşı olan budur ki, əqrəbdə olan Yupiter sizi qoruyacaq. Lakin Günəş və Merkurinin ikisinin də əqrəbin sağlamlıq evində retroqrad hərəkət etməsi ilə bəzi problemlərlə üzləşməniz və ya tibbi müayinə, müalicə, terapiya, həyat gigiyenanızı inkişaf etdirmə və əz kimi şeylərlə maraqlanmanız da mümkündür. Aprel boyunca əsəbləriniz gərgin ola bilər və səyahət edərkən və ya təhlükəli əşyalar və ya maddələrlə məşğul olarkən qəza keçirə bilərsiniz. Aprelin 20-də Qoç bürcündə Günəş tutulması baş verir. Həyatda yüksək tələbat dövründəsiniz. İstəklərinizin artması motivasiyanıza təsir edə bilər və emosional münasibətlərinizdə arzu olunmaz qarışıqlığa səbəb ola bilər. Qısa müddətli həll yolları ilə vəziyyəti sakitləşdirməlisiniz. İş axtaranlarınıza lazımi müdaxilələri edəcək, vəzifələrinizi fərqli sahələrə keçirəcəksiniz, çevrənizi genişləndirəcək yeni tanışlıqlar partnyorunuzla qarşınızda yeni üfüqlər açacaq. Özünüz və ya yaxın ətrafınız üçün rəsmi kimlik qazanmış ciddi tərəfdaşlıqlar ola bilər. Dostluq və işgüzar sövdələşmələr ön planda olacaq. Eyni ideyaları paylaşdığınız insanlarla birgə layihələrdə konstruktiv işlər sərgiləyəcəksiniz. Etkileyici çıxışlarınızla inandırıcı xüsusiyyətləriniz daxil olduğunuz qruplarda ön plana çıxacaq, emosional cəhətlərinizi cazibədar şəkildə qarşı tərəfə əks etdirə biləcəksiniz. Aprelin 6-da tərəzi bürcündə tam ay yüksəlir. Günəş tutulması aprelin 20-də qoç bürcündə baş verir. Eyni zamanda Merkuri Buğa bürcündə geriyə doğru gedir. Emosional vəsvəsələrdən uzaq durmağınız lazım olan bir aydasınız. Keçmişə həsrətiniz artır. Əl bacarıqları ilə məşğul olmaq sizi stresli iş mühitlərindən uzaqlaşdıracaq. Sağlamlığınıza diqqət yetirməlisiniz. Rutin yoxlamalarınızı etməli və idmana daha çox vaxt ayırmalısınız. Ürək döyüntüsü və anemiya ilə bağlı problemlər ön plana çıxa bilər, iş tempinizi inkişaf etdirəcəksiniz. Ən çalışqan həmkarlarının hamısına əqrəbi tutarkən problemlər olacaqdır. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.